Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İsrail polisi Qudüs'də Yahudi gənclərə hücum edən erməni radikalları həbs edib. Oxi24.com haber verir ki, bununla bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. İsrail polisi müqavimət göstərməyə çalışan ermənilərə qarşı sərt davranıb. Belə ki, polis Yerusalim şəhərində Yahudilərə hücum edən bir grup ermənini döyüb. Polis əməkdaşları ermənilərini döydükdən sonra bölməyə aparıblar. Sputnik Armeniya isə iddia edir ki, Yahudilər erməni Apostol Kilsəsini Yerusalim Patriarxlığının binasının damından xaskarı və erməni bayrağını götürməyə cəhd edib. Həmçinin ermənilərə qarşı iki hücum həyata keçirilib. İsrail polisi müqavimət göstərməyə çalışan ermənilərə qarşı sərt davranıb. İşdən qayıdan iki erməni gəncə hücum edilib. Eyni zamanda onlar qışqırdılar. Bura bizim ölkədir. Gedin bizim ölkəmizdən. Onlardan biri göz yaşardıcı qazdan istifadə edib. Sonra hər ikisi qaçıb. Bu hadisədən bir saat sonra başqa bir grup Yahudi Patriarxiyanın damına çıxıb və bayrağı çıxarmağa çalışıblar. Onlar ərazidən uzaqlaşaraq fərqli tərkibdə və maskalarla geri qayıdıblar. Yahudi gənclər terror aktı deyərək qışqıra-qışqıra qaçıblar. Bunu görən polis ermənilərin yolunu kəsib və onların bəzilərinə qarşı güc tətbiq edib. Onlardan bəzisi polis tərəfindən saxlanılıb və bölməyə aparılıb.